Hakim. Sadakallahu azim. Subhan selamun alel murselin. Velhamdülillahi Rabbana ya Rabbena tekabbel minna inneke entes semiul alim. Ve tub aleyna ya Mevlana inneke entes semiul ya Rahim. Vaghfir lana zelike ve tulke keremke. Ya ekremel ekremin ve ya erhamer. Allahümme ağfir lil mu'minine vel mu'minat vel muslimine vel mu'minat. Ar-Rahmanir-Rahim, Maliki Yevmiddin, Ar-Rahmanir-Rahim, Maliki Yevmiddin, İyyâke nâbudu ve iyyâke nestaîn. İhdine sırâtel müstakîm, sırâtel lezîn. Şehitler ölmez, vatan ölmez. Şehitler ölmez, vatan ölmez. Şehitler ölmez, vatan ölmez. Allah'ım kime tahşidir? Emin! Emin! Canım! Kaldır, kaldır. Bismillah velhamdülillah. Bismillahirrahmanirrahim. İnnemâ entûzirü men ittebâ'a zikrâ ve yusâbikun nehâb ve kullu fî felekin yesbahûn. وآية لهم أنا حملنا ذريتهم في الفلك المشحون في الجنة أو حفرة لك من حفرات النيران فإذا جاء عليك الملائكان المرسلان من قبل الرحمن اسمهما منكر ونكير فاعلم أنهما البعدان المعموران محكوم عليهما لا ينفعانك ولا يصلحانك إلا بإذن الله لا تعالى عليه وسلم للإيمان حق قالوا إنا لله وإنا إليه راجعون منها خلقناكم وفيها نعيدكم ومنها نخرجكم تارة أخرى اللهم أنت لسانه بالصدق والثبات يا منه ولا أموات Əl xazirinə və əl qaybinə cüməyinə bir rəhmət ki, yar. Hürmədə seyyidi surətəli.
Allah rahmet eylesin. Hürmetli merasim iştirakçıları. Bugün biz artık deyirik galip Azerbaycan Milli Ordusu'nun daha bir eskerini Müqəddəs Şəhidlər Xiyabanında dəfn etdik. İlk növbədə şəhər ictimaiyyəti adından şəhidimizin valideynlərinə, yaxınlarına, ailə üzvlərinə, qohumlarına, mən bütün Mingəçevirlərə başsağlığı vermək istəyirəm. Əlbəttə ki, bugün biz artıq hamımız bir mənalı deyirik ki, qalib Azərbaycan ordusunun əsgəri. Bəli, bax bu balalar, burada uyuyan şəhid balalarımız məhz Azərbaycanın haqq işinin, ədalət işinin bərpası üçün milli ordumuzun tərkibində Ali Baş Komandanın göstərişi ilə döyüşə qatıldılar. Daima Azərbaycana qarşı təxribat törədən ermənilərin təxribatının qarşısını almaqla əks hücuma keçdilər və qalibiyyətli döyüşlər apararaq, qəhrəmanlıq, şücaət nümayiş etdirərək torpaqlarımızı erməni işğalından azad etdilər. Azərbaycanımızın milli bayrağını azad olunmuş rayonlarımıza, ərazilərimizdə dalğalandırdılar. Bax bu balaların hesabına Azərbaycan ordusu dediyimiz kimi işğalda olan torpaqlarımızı işğaldan azad etdi və qalibiyyətli döyüşləri ilə erməniləri məcbur etdi ki, onlar üçün biabırçı olan sülh sazişinə imza atsınlar. Və bilirsiniz ki, Azərbaycan artıq tam şəkildə özünün bitirilmiş torpaqlarının, işğalda olan torpaqlarının tamamilə azad olmasına nail olubdur. Və bugün illərlə öz torpağına həsrət qalan, yurt yuvalarından didərgin düşmüş vətəndaşlarımız artıq öz doğma yurt yuvalarına qayıtmaq şansı əldə etdilər. Azərbaycanın haqq işi, ədalət işi qalib gəldi. Bax, bir daha deyirik, bunlar, bu böyük qələbə, bu Azərbaycanımızın bugünkü qalibiyyət tarixini məhz bu balalar və milli ordumuzda xidmət edən döyüşçülərimiz yazdılar. Bugün Azərbaycan ordusu artıq qalibiyyətli ordu olmasını bütün dünyaya sübut etdi. Güclü ordu olmasını bütün dünyaya sübut etdi. Və o da məhz bu ordu sıralarında vuruşan, dediyim kimi, belə qəhrəman balalarımızın hesabına oldu. Və əlbəttə ki, bu müharibə itkisiz də olmur. Və biz hər dəfə burada şəhidlərimizi dəfn edəndə deyirik ki, ağırdır, amma ona baxmayaraq, hər birimiz fəxr hissi keçiririk ki, bax bu balalar qəhrəmancasına döyüşürlər. Bu balalar torpaqlarımızın işğaldan azad olunmasında özlərinin gücünü, qüvvəsini göstəriblər. Şücaətini, qəhrəmanlıqlarını göstəriblər. Və əlbəttə ki, bugün yazılan Azərbaycanın qalibiyyət tarixinə öz adlarını yazdılar. Və bugünün tarixi görəcəksiniz ki, çox yazılacaq. Çünki 30 ilə yaxın bir dövrdə işğal altında olan torpaqlarımız heç bir vasitələrlə geri qayıtmırdı. Və bax bu balalar öz qəhrəmanlığı ilə, öz canlarını fəda etməklə, şəhidlik zirvəsinə ucalmaqla o torpaqlarımızı geri alınmasında fədakarlıq göstərdilər. Allah bütün şəhid balalarımıza qəni-qəni rəhmət eləsin. Və əlbəttə ki, onların xatirəsi heç vaxt bizim tərəfdən yaddan çıxarılmamalıdır, unudulmamalıdır. Hər bir Mingəçevirli üçün bu şəhidlər xiyabanı müqəddəs ziyarət yeri olmalıdır. Hər birimiz, kiçik nəsilimiz, gələcək nəsillər, gənclər, bax burada gəlməklə onların qəhrəmanlıq tarixini bilməlidirlər. Onların torpaqlarımızı işğaldan azad olunması uğrunda döyüşlərdə şəhid olması tarixini və qəhrəmanlıq kimi göstərərək şəhid olma tarixini bilməlidirlər. Biz gələcək nəsillərə bunu çatdırmalıyıq. Əgər əvvəllər ermənilər öyünərək deyirdisə ki, biz qalib orduyuq. Bugün görürsünüz, heç birinin səsi çıxmırdı. Çünki Azərbaycan ordusu, qəhrəman Azərbaycan ordusu göstərdi ki, əsr ordu, qalibiyyətli ordu məhz Azərbaycan ordusudur. Çünki onun tərkibində döyüşən bizim döyüşçülərimiz hər biri fədakarlıq göstərməyə, qəhrəmanlıq göstərməyə hazırdır və bunu nümayiş etdirdilər. Və onun hesabındadır ki, dediyimiz kimi torpaqlarımız işğaldan azad oldu. Allah bütün bu yolda şəhid olan balalarımıza, o cümlədən bugün şəhidlik zirvəsinə ucalmış, burada dəfn etdiyimiz Emin Rüstəmzadəyə qəni-qəni rəhmət eləsin. Və hər bir Azərbaycanlı
Bütün dünyada yaşayan Azerbaycanlılar görürsünüz ki bugün fəxr edir ki Azerbaycan ordusu məhz öz gücünü, qüvvəsini göstərdi və torpaqlarımızı işğaldan azad etdi. Bax, bu şəkildə də bu balalarımızın hər biri xatirələrimizdə qalmalıdır. Qəhrəman balalarımız kimi. Azərbaycanın, Azərbaycan ordusunun qəhrəmanlıq tarixini yazan balalarımız kimi. Allah hamısına qəni-qəni rəhmət eləsin. Və bir adətdir, şəhidlərimizin tabutu üzərində gələn Əziz, hər birimiz üçün əziz olan milli bayrağımızı onun ailə üzvlərinə təqdim edirik. O ailədə, o mənzildə əbədi saxlanılması üçün və ona daim baxaraq, balamızın qəhrəmanlıq göstərərək, şücaət göstərərək, şəhidlik zirvəsinə uzalmasını xatırlamaq üçün o bayraq evdə ən əziz yerdə saxlanılır. İcazənizlə milli bayrağımızı şəhidimizin atasına təqdim edirik. Fəxr hissi keçirəcəklər ki, ataları qəhrəmanlıqla döyüşüb şəhid olubdu. Təbii ki, dedim, bu bala hər birimizin balasıdır. Və hər birimiz hər an, daima bunların xidmətlərini yaddan çıxarmamalıyıq. Bunların ziyarət etməklə ruhları qarşısında daima baş əyməliyik. Və daima xatirələrimizdə yaşatmalıyıq. Onların Allah hamısına qəni-qəni rəhmət eləsin. Ruhları şad olsun. Və bir mənalı hamımız bilirik ki, onların qanı yerdə qalmayıbdır. Onların qanı ermənilərdən, vəhşi, barbar ermənilərdən bilirsiniz ki, neçə qat alınıbdır. Və bugün Azərbaycan ordusu, bax belə balalarımızın hesabına, o qalibiyyət zəfərini yazdı, qalibiyyət səhifəsini yazdı. Və tariximizdə də qalibiyyətli ordunun əsgərləri kimi, şəhidləri kimi qalacaqlar. Allah bir daha hamısına gəni-gəni rəhmət eləsin. آمين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين Çanayım.